Paytaxtda piyada keçidində zebra xəttinin olmaması piyadalara təhlükə yaradır, sürücüləri isə çaşbaş salır. Avtosfer Azın əməkdaşları bu barədə süjet hazırlayıb. İnşaatçılar prospektində, Dövlət Statistika Komitəsinin qarşısında işıqforla nizamlanan piyada keçidi var. Lakin keçiddə piyada zolağı və avtomobillər üçün stop xətti tam silinib. Bu da həm sürücüləri çaşdırır, həm də piyadalar üçün təhlükə yaradır. Çəkiliş zamanı bir neçə sürücünün işıqforda çaşdığını və piyada zolağının üzərində dayandığını da müşahidə etdik. Piyadalar xətt və zolaqların silinməsi səbəbindən sürücülərin piyada keçidini görmədiyini, bunun piyadaları da çaşdırdığını qeyd ediblər. Ümid edirik ki, aidiyyatı qurumlar yaxın zamanda bu barədə tədbir görəcək. Keçid zolağı olmadığına görə bizə çətindir. Var idi, amma silinib. Çox istifadə edirəm də yollardan. Ona görə mənə şəxsən çətinlik törədir. Bir neçə yerdə var idi belə bir problem. Baxın, maşın saxlayır, amma insan çaşıb keçə bilmir də. Çünki keçid zolağı yoxdur. Yəni, əsas odur ki, yəni, maşın sürücülərdir. Yəni, görsünlər ki, həqiqətən zebra olanda daha rahatdır, daha keyfətlidir də belə baxanda. Yəni, zebra olmayanda təhlükəsizlik yaranır. Zolağın burada olmamağı, mən də sürücüyəm, bir tır sürücüsü olaraq onu qeyd etmək istəyirəm ki, şəhərimizin, digər böyük şəhərlərimizin bir çox yerlərində piyada zolağından istifadə qəti qadağandır, yəni olunmur. Bir sürücü olaraq çox çətinlik çəkirik. Ona görə də xahiş edərdik ki, yuxarı rəhbərlikdən bütün piyada keçidlərinin təmin olunması ilə bağlı göstəriş versinlər və o cümlədən sürücülər çətinlik çəkməsin. Piyada zolağından istifadə etməyən vətəndaşlarımız da çoxdur. Onlardan da xahiş edirik ki, riayət eləsinlər, sürücülər qəza şəraiti törətməsinlər.